Orxan Quliyev Beyləqan rayonunun Aşıqallar kəndində anadan olub. 23 yaşı var idi. 2020-ci ilin iyul ayında düşmənin Tovuz istiqamətində törətdiyi təxribatdan sonra könüllü olaraq rayon hərbi komissarlığına müraciət edib, lazım gəldiyi halda ön cəbhəyə getməyə hazır olduğunu bildirmişdi. Sentyabrın 27-si həmin gün idi. Vətən müharibəsi başlamışdı. Gəldi və nə qədər edin, barak, gözdə getmə, qardaşın da gəlsin. Ondan sonra məsləhətləşib gedərik. Dedi, yox hata, mən gedəcəm. Yenə də mən heç olmasa aprel döyüşlərində bir baraz da olsa görmüşəm o. Getdi, gedəndən də iki dəfə zəng elədi. Ha vaxt danışdım, dedi ki, vəziyyətim yaxşıdır, narahat olmayın. Anası Ülviyə Quliyeva deyir ki, Orxan orduya çağırıldığına görə çox sevinirdi. Ona görə də cəbhəyə üzü təbəssümlü getdi. Bizə də ürək dirək verdi ki, hər şey yaxşı olacaq, torpaqlarımızı işğaldan azad edəcəyik. Telefonla danışanda da məndən nigaran qalmayın, ancaq irəli gedirik, deyirdi. Orxan çox gözəl uşaq idi, sözə baxan idi. Bir nəfərin bir dəfə incitməyə yox, onun nur üzü var idi, gülüşü. Heç vaxt o mənim yadımdan çıxmaz. Oğlumdan bir cədənə mənə qalan qanlı bir kağız vərəqəsidir. Orxan oktyabrın 13-nə kimi Cəbrayıl və Füzuli istiqamətlərində gedən döyüşlərdə iştirak edib. Qəhrəmancasına vuruşub. Döyüş yoldaşları deyir ki, hücum əmri veriləndə ön sırada olub, cəsurluğu ilə seçilib. Amma ağır döyüşlərin birində düşmən gülləsinə tuş gəlib və şəhid olub. Oktyabrın 13-ü günü həmin döyüşlərə qatıldıq, üzbəz döyüşlərə və bizim döyüş əməliyyatımız orada gerçəkləşdi. Biz Orxanla orada bir yerdə döyüşdə olduq. Çox vətənpərvər oğlan idi həqiqətən, yəni sözün həqiqi mənasında vətənpərvər bir oğlan idi. Vətən üçün, torpaq üçün elə bil doğulmuşdu. Orxan Quliyevin vətən qarşısındakı xidmətləri yüksək qiymətləndirilib. Dövlət başçısının sərəncamları ilə vətən uğrunda Füzulinin, Cəbrayılın, Xocavəndin azad olunmasına görə, hərbi xidmətdə fərqlənməyə görə medalları ilə təltif olunub. Elnur Ələkbərov, Fərid Fəyyazoğlu, Lalə Məmmədova, ASTV Xəbər.